Qərbi Antarktida yavaş-yavaş əriyir. Antarktida yarımadasının 97% hələ də buzla örtülüdür. Yəni, buzun hamısı ərimir və sürətli bir şəkildə yox olmayacaq. Antarktidadakı 30 milyon kub kilometr buz tədricən əriyib, okeana axır. Cüzi bir buzun əriməsi okeana axan suya əhəmiyyətli təsir göstərir. Bunun da öz növbəsində dəniz səviyyəsinin artmasına da böyük təsir olur. NASA təxmin edir ki, 2004-cü ildən bəri hər il Antarktidadan okeana 118 milyard ton buz axır. Bu, alimlərin proqnozlaşdırdığından daha sürətli bir ərimədir. İstilik və buzların əriməsi səbəbi ilə dünyada yaranan problemlərdən ən böyüyü odur ki, böyük bir insan əhalisi dəniz səviyyəsinə yaxın yerlərdə yaşayır. Bir çox böyük şəhər, böyük təyin təsərrüfatı əraziləri də dəniz səviyyəsindədir. İnsanların səbəb olduğu iqlim dəyişikliyinin yaratdığı dəyişikliklər qitəni çox sürətli bir şəkildə daha yaşıl edir. Bildiyimiz kimi, ən böyük temperatur dəyişiklikləri Antarktidada baş verir. Son 50 ildə orada temperatur təxminən 3 dərəcə artıb. Təhqiqatçılar deyir ki, əgər dəyişikliklər baş verməsə, önümüzdəki 200 ildə dəniz səviyyəsi 3 metr artacaq.